طيب بسم الله الرحمن الرحيم ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرير انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله الحمد لله الذي رضي الإسلام للمؤمنين دينا ونصب الأدلة على صحته وبينها تبيينا وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونا وأعانهم على طاعته هداية منه كفى بربك هاديا ومعينا اللهم أرني الحق أرنا الحق حقا وارزقنا اتباعه وأرني الباطل باطلا وارزقنا اجتنابه أما بعد تم قلاشتر كتاب الاستئذان والآداب عن رسول الله صلى الله عليه وسلم كتابنا كي تحسن ذا Kitaba başlamaq lazımdır həmişə dediyimiz kimi, yəni mövzu ümummən e, insanın həyatındakı ədəb qaydalarıdır. Bu ədəb qaydaları da dedik, əl istədən izin almaq və müəyyən e, salam qaydaları və yaxud da ki, müəyyən insanın qarşılaşdığı ədəb qaydaları var. İnsamda yəni, öyrəndik ki, yəni salam e, salamın fəzləti, salamın verilmə şəkli, salam kimlərə verilir? necə verilir, hansı halda verilir. E, bu və buna bənzər, eee, hadislərlə tanış olduq. Allah bizə OK işləyib və ən gözələyə tabe olmaq müvəffəq etsin. Aleykumussalam və rahmetullah və bərəkət. Eee, bəzi məsələni dedik, eee, salam. Ümummən həb bir müsəlmana verilir. Və necə verilir və hansı halda verilir və hansı halda verilmə bu mövzulara toxunduq. Əgər e, bu gün də əməyin bir ədəb qaydası var ki, o da eee məktublarla, risalələrlə eee müsəlman olmayanları İslam'a dəvət etmək. Müsəlman olmayan kimsələri eee gözəl bir şəkildə e, məktub yazan, onlara risale də yazan, gözəl bir üslubdan istifadə edib onlara İslam'a dəvət etmək. Bu da həmişə buna müəyyən ədəb qaydaları vardır. Bugünkü mövzumuz da bundan ibarətdir ki, keyfi babun fi, fi mükatəbetəl müşrikîn, yəni e, müşriklərə e, müşrikləri İslam'a dəvət etmək nə ilə? Risale yazmaqla, məktub yazmaqla e, bu kime e, dəvət vasitelerini istifadə ederek onları İslam'a dəvət etmək. Ve bu hususta Allah Resulü sallallahu aleyhi ve sellem bize neye öngüdür? Hadis-i deyilir, an qatada, an anas bin malik radiyallahu anhu, an Rasulullah sallallahu aleyhi ve sellem ketab qabla mautihi ila kisra ve ila qisar ve ila necaşi ve ila kulli وإلى كل جبار يدعوهم إلى الله وليس بالنجاشي الذي صلى عليه النبي صلى الله عليه وسلم قال أبو عيسى هذا حديث حسن صحيح غريب هذا هي إن شاء الله الله نبي صلى الله عليه وسلم ölümünden önce Qaysara, Necaşiyə və hər bir zalım hökmdarə məktub yazaraqdan onları Allahın dininə dəvət etdi. Burdakı Necaşidə hansı ki onun xəbəri çatdı, ölüm xəbəri çatdıqda Peyğəmbər sallallahu alayhi və sallam ona namaz qıldığı, cənazə namaz qıldığı Necaşi deyil bu. Olur. Burada yəni başqa Necaşidir. Ayədə hansı ki Necaşi Habeşanın kralıdır ax, oranın e, hakimi O öldükdə Peyğəmbər sallallahu alayhi və səlləm öz evində olduğu halda ona qeybdə namaz qıldı. Bu necahi deyildi ki, hani o Peyğəmbər sallallahu alayhi və səlləmin qıl, namaz qıldı, necahi deyildi. Aydın? Hədissə səhih hədislərdən sayılır. دليل <applause> ان قال النووي اما كسرى بفتح الكاف وكسرها كسرى همجه كسرى وكسرى يقال كسرى اوهد كسرى والكف وكسرها وهو لقب لكل من ملك من ملوك من الفرس Fars. Farslara hükümdarlık eleyen her bir melike mäl veren adı Kisra. Farsların e, onların e, mülk meliklerine verilen ada ne deyilir? Kisra. Yani müeyyen bir ada yok. Kim ora e, Farsların e, hakimiyete gelirse, melik olarsa ona her e, her, her bir kimseye yani Kisra veya Kesra deyilir. Kisra daha üstündü. Ve Kaysar bize Kisra da var, Kaysar var. Lakabum melk melkir Rum. Melkir Rum. Hem şimdi e, Rum hakimine, Rum hükümdarına verilen addır. Ve Necaşi lakabim min melkil Habeşe. Ve hem şimdi e, Habeşistan'da e, kral olan, olan melik olan kimseye verilen addır. Ve Khagan li meleket terk, Türk. Hagan ise e, Türk krallığına verilen addır. وفرعون لكل من ملك القبط قبط العربي لن فرعون ولا عزيز لكل من ملك مصر مصري حكيم دا الله عزيز دي الْعَزِيزِ عزيز وتبع لكل من ملك الحمير حمير ديين بيرا يعني حاكم أه... لنا تبع Əbu e, da məsəl e, Firaun bilir ki Misirdə belə. Burada deyilir ki Firaun qibtilərə vəl aziz sə Misirə verilir. E, qibtilər də deyir ki Yahudilər olub, yəni misirli yahudi əhli olub. Yəni misirli olub yahudi kimsələrə e, qibtilər deyilir. Belə bir fərq var da. ولا كل جبار يدعوهم إلى الله سبحانه وتعالى رواه الضبارة من حديث المسوي من عن المخرمة قال خرج رسول الله صلى الله عليه وسلم إلى أصحابه فقال إن الله بعثني للناس كفة باقش... رواية ده من بخش الله نبيه صلى الله عليه وسلم يعني بو حديث نفسه كي الله سبحانه وتعالى في صلى الله عليه وسلم أول من كسرى كسرة حبش e... نجاشية وهر بير زالم حكمدارا ölümündən əvvəl onlara islama dəvət etdi. Yəni bunun təfsirində deyilir ki, Peyğəmbər sallallahu alayhi vəsəlləm deyir ki, "Xarac Rasulullah hey sallallahu alayhi vəsəlləm Peyğəmbər sallallahu alayhi vəsəlləm gündənin bütün əshabı ilə värbə çıxır. Qala inna Allah bəətəni li-nəsi kəffə. Allah subhanahu və təala məni insanlara ümumən göndərir." Yəni mənim peyğəmbərliyim zühur olduqdan sonra, bilindiyindən sonra mənim peyğəmbərliyim ta qiyamət qopanə kimi, ta yomuddinə kimi, eee mənim Peygamberliyimdən sonra peyğəmbərlik risalə, nubuwwə yoxdur. Bunu çəpeyğəmbər deyir ki, yəni mənim peyğəmbərliyim, mənim Allah subhanə və təalə məni göndərməyim hər bir kimsəyə aiddir. Hər bir kimsəyə aiddir. Fatu anni, və mən sünnəyə çatdırmışamsa, hansı əhkəmləri, hansı əməlləri, hansı vacibləri? Çünki dinimiz əhkəmlər, e, dinimizə əhatə e, edən nələrdir? Mən əhkəmlər var, əmillər var, qadağalar var, yasaqlar var mubahlar var, müstəhəblər var və s. Bunu mən sizə necə çatdırmışamsa, onu artırmadan, eksiltmədən, təvil, tə'vil, təhrif, e, ta'til etmədən, yəni mənasını dəyişmədən, məğin e, şəkillər vermədən necə çatdırmışamsa, e, eyni ilə çatdırın. Və la tختلفu alayya. Və məndə yəni ixtilaf etməyin. Mənim gətirdiyim dində e, qarışıqlıq gətirməyin ortaya. Bundan sonra Peyğəmbər sallallahu alayhi ve sellem bununla kifayətlənmir və yenə səhabələri müəyyən eee mələklərə həmçinin yenə yəni Allaha e, İslam'a dəvət edir. Çünki Peyğəmbər sallallahu alayhi ve sellem, yəni məhkəmədən qırağa bu daifə oradan qırağa çıxmır Peyğəmbər sallallahu alayhi ve sellem. Sonra Peyğəmbər sallallahu alayhi ve sellem, "Ba'sa Abdullah ibn Huzafeh ələ Kisra və Salid ibn Amr ələ Huza ibn Ali bil Yamama" همشن العلاء بن حضرمي إلى المنذر بن ساوى صورم وشكيم وعمر بن العاص إلى جيفر وعبا وعبا ابن جلندي بعمان وضحية إلى قيصر همشن وشجاع بن وهب إلى ابن أبي شمر الغساني صورم وعبر بن الام أمي إلى نجاشي فَرَجَعُوا جَمِيعًا قَبْلَ وَفَاتِ النَّبِي سَلَسَمْ وَغَيْرِ عَمْرِ بْنِ الْعَاسِ Bu sahabeler hamısı Peygamber sallallahu aleyhi ve sellemden ölümünden önce hamısı geri kaydır. Peygamber sallallahu aleyhi ve sellem risale verir, mektup ki onlara git Allah davetiyle çattır. Sahabelerin hamısı geri kaydır, bir neferden başlar, Amr ibn-i As'dan başka e, hamısı geri kaydır. وَزَالَ اَنَّهُ بَعَثَ بِنْ بن عبد الكلال وجريرا الى ذي الكلاع وبشكا وسائب الى المس وسائب الى المسيلمه وحاتب بن ابي بلتعه الى مقوقس وذكر الحافظ في الفتح يعني yani پیغمبر صلى الله عليه وسلم öz etrafını öz yakınlarını öz ashabını öz äh, öz qəbiləsinin başçılarını və ya da ki qıraq äh, qəbirlilerin başına dəvət etməklə yanaşı ıı, ...başka başqa ...başka başqa mülklara, de ıı, hakimlərə də ıı, onları İslam'a dəvət etmişdir. Yani burada mesela adlar zikr olunur. Onların tarixinə yəni yəni mövzumuz olmadığından yəni ora yəni girmirəm də. Aydındır? Məsələn deyək ki, e, burada məsələn ki e, Kisra, Qaysar, sözün tipdi və s. tobbabı kimi addaq keçdi. Yəni bular, yəni inşallah mövzumuzdan olmadığını görə ola bilmirəm. E, Hədiis də, yəni səhih hədisdir. <coughs> Keçən mövzumuzun ikinci hissəsinə. Bə bu məcə keyfe yuktubu ilə əhl-i əhl-i şirk. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, həm dəvətindən idi ki, müşriklərə məktub yazaraq onları dəvət edir. مكتوب يكتب الله دابت تدير واحد السبب كذلك عن ابن عباس انه اخبره ان ابا سفيان بن حرب اخبره ان حرقل ارسل اليه في نفى من قريش وكانوا تجارا بالشام فاتوه فذكر الحديث قال ثم دعا بكتاب رسول الله صلى الله عليه وسلم فقوري فاذا فيه بسم الله الرحمن الرحيم من محمد من محمد عبد الله ورسوله إلى هرقل العظيم الروم السلام على من اتبع الهدى أما بعد قال أبو عيسى هذا حديث صحيح حسن صحيح <applause> تمالي ابن عباس تركي أبو ابن عباس أنه أخبر أن أبا سفيان بن حرب أخبره ابن عباس تركي أبا سفيان أبا سفيان من الحرب ونخبر بريكي Ənə Hiraqla arsa ilə min e, fi nəfrə min Quraysh e, Hiraqli Azimur Rum Rumun e, deyək ki hökmdarı Pə Əbu e, Sufyan Qurayshdan birinçi nəfərlə ona xəbər göndər özün yanına çağırır. Bunlar da o vaxtı Şamda ticarətdə idilər. Fətəvhu fə zekərəl hadis Əbu e, Əbu Sufyan Hiraqlinin dəvətini icab edir, gedir onun yanına və onunla danışır. Yəni bu ə, mövzu ətrafında uzun ə, uzun danışır ondan. Sonra Hiraqlı deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in məktubunu bizə ərz et göstər. Və orada məktub oxunanda məktubda bu yazılmışdı ki, ansız ki onu Peyğəmbər sallallahu əleyhi və səlləm Hiraqlıya göndərmişdi. Yazılı ki, məktub Bismillahir-rahmanir-rahim. Yəni burada məktubun ə, yəni ə, qısa formasıdır. Çünki bizə burada ə, müəyyən bir şahid var. Ona görə də qeyd edirik. Deyil ki, Bismillahir-rahmanir-rahim. rahimli ve merhametli Allah'ın adıyla min Muhammedin Muhammed'den sallallahu aleyhi ve sellem Abdullah ve Resulih yani Allah'ın Resulü ve Allah'ın kulu Muhammed'den ila Herakli azimur Rum Rum'un padişahı olan Herakli'ye Burada salamın gelir Peygamber sallallahu aleyhi ve sellem. Esselamu ala men ittebe'il huda, Hidayete tabi olan her bir kimseye Allah'ın salamı olsun. əmmə bə'd. Birbaxtən yani, burda, eee, məktub burda e, hədisimizi sonuçladı. Lakin hədisin arxasında odur ki, "Fə inni ad'ukü bi da'a e bi da'ayəl-İslam." Sonra ki peyğəmbər sallallahu alayhi və səhh məktubun davamıdır ki, "Mən səni İslam dəvəti ilə İslama dəvət edirəm. Əslin təslim. İslama daxil ol, salamət qal." Mənasında Yutik Allahu ajraka marratin. Bu sebepten dolayı Allah Subhanahu Ta wa Taala sen ajrini iki defa versin. Fen tawleite yok eğer üz döndersen, fəin alayk ismun. Yani bu eğer icabet davetim icabet etmezsen, eğer sen üzerine günah vardır. Burada sorun Peygamber Salasam Elde İmana Suresinin 64. ayetinde onlara gönderdik. Yani ə ey kitabehli sizinlə bizim aramızda olan eyni kəlməyə gələk ki gələk və Allah heç bir şeyə şərik qoşmayaq nə də ki bir-birimizi bir-birimizə arbəv götürməyək yəni bir-birimizi bir-birimizə yəni ilah götürməyək. Əgər bu dəvətdən sonra icabət etməzəzs, üz döndürüb getsəsəz, yəni mən şahid edirəm ki mən müsəlmanam deyə Allah peyğəmbər sallallahu alayhi və sallam bu məktubu Hirakliyə göndərdi. قوله أن حرقل بكسر الهاء وفتح الراء وإسكان القاف هذا هو المشهور ويقال حرقل بكسر الهاء وإسكان الراء وكسر القاف مشهور من أضدار شاشنا مشهور أولان أضدار بس كي بلا احتمال حر حرقل بالها والراء وقاف ولا هي كسر فتح قاء سكون بكسر إسكان القاف وسكون قاف حرقل Herakl. Bunu bazen başka üzere deyle Herqilu dedi de dilip Herq Herqilu Herqilu ha yani ha kesra ra sukun qaf kesra ve lam damma böyle de değil. lakin meşhur olan odı ki Herakl. Ve hu ismun ala, ala'mun ve laqabuhu Kayser. Bu

وكانت تجار نعم وذكر الحديث زوار ثم دعا أي من وكل ذلك إليهم يكتب بكتاب رسول الله صلى الله عليه وسلم في بخاري ثم دعا بكتاب رسول الله صلى الله عليه وسلم الذي بعث به مع دحية الكبي إلى عظيم البص فدفعه عظيم البصرة إلى هرقله فقرأه فإذا فيه بسم الله الرحمن الرحيم نعم وقال النووي في هذا الكتاب Ja cümelun minel qawaid. Ən yani Peyğəmbər sallallahu əleyhi və səlləm yazdığı bu risalədə, yazdığı bu məktubda müəyyən e, qaydalar zikr olunur və anvan minel fawaid. Qaydalar yanaşı həm də Peyğəmbər sallallahu əleyhi və səlləm bizə müəyyən faydalar qeyd edir. Minha istihbabul e, tasdirul kitab Bismillahir Rahmanir Rahim. 1-ci fayda odur ki, kitab yazan bir kimsənin və ya məktub yazan bir kimsənin ilk sözünə Bismillahir Rahmanir Rahim sudu ilə başlamasının müstəhab olması vardır. O edə can məb'uuta ilay kafir. Fərq etməz. Fərq etməz. Əgər sənin məktub yazdığın, məktəbi göndərdiyin kimsə müsəlman da ola bilər və müşrik də ola bilər. Fərq etməz. Sən belə ümumən yaza bilərsən. Və minha an qaul sallallahu alayhi və səlləm fil hadis il-aher <laughs> kullu amrin zibad la yabda fihi bihamdillah fa huwa abta ajzam. Ezzem. Hansı ki o söz veya hansı o iş Bismillah Bismillahsiz yani Allah hem siz başlayarsa o şu o söz sonsuzdur yani onun kesikti o böyle bir hadise geldi onu ve Murad bi hamdillah zikrullahi taala ve gaja fi riwaya bi zikrillahi taala ve hada kitabu kana iza min muhimmat al izam ve bada fi bismillah dun al hamdalah umuman burada Ə hadisdə həmdələdən gəlti səbəb bizdə bəs smələ var, elhamdələ var. Həmdələ elhamdullah sözüdür, bismələ isə bismillah sözünün qısaltmasıdır. Və minə enə sünnə fi'l mükatəbəti və rəsail baynən nəs an yəbə biktəbi bənfəsi. Fəyəqul deyilir ki, fayda olaraqdan dedik ki, bir insanlar bir-birilə mürasilə etdikləri zaman, mürasilə etdikləri zaman, yəni bir-birinə qarşı məktublaşdırıldığı zaman, məktubiyədən kimsə ilk olaraq öz adını qeyd etməlidir. Faydadan bir odur ki, Ə e, məktub yazan öz adını qeyd etməlidir. Fəqul min Zeyd ila Umar. Ila Amr. Məsəl edəsən ki, məndən adını qeyd etsən falan kəsə. Məndən falan kəsə olaraqdan, eee necə ki burada hədisə gəldiyi qeyd edildiyi kimi, e, min Muhammadin ila kima Hiraqliya. Muhammaddan Hiraqliya. Yəni məktub yazan kimsə deyir ki, fayda olaraqdan Ə, ilk olaraqdan öz adını qeyd etməlidir. Və hadi məsələdi muxtelifun fiya. Yəni budur ki, məyen məyenən yəni, çox qıra çıxmaması, vaxtı ki müxtelif müxtelifliyi, yəni belə şişirdiləsi məsələ olmadan, məni ihtilafı məsələdir ki, yəni adın birinci çəkili və vaxtı ki çəkilməməsi, yoxsa məktub göndərən kimsən adı birinci çəkili, yoxsa sənin adın birinci çəkili, yəni, bir daha müxtelif məsələdir. Yəni müxtelifən yəni, ihtilaflı məqtəlif, yəni, məsələdir. Qalə İmam Əbu Cə'f Cə'far fi kitab-ı Sənaiətül Kitab قال اكثر العلماء يستحب ان يبدا بنفسه عموما diri ki umuman alimlar cok diyor ki mektubdan kimsə birinci ol öz adını qeyd etməlidir. Lakem azekerhu thumma ruviya fihi ahadith katira wa atharun qala o bu da sahih anda efdal ulema. Umuman yani, yani icazeldi ki yani sahih daha racih olan odi ki kimsə mürasehə etdiyi zaman öz adını qeyd etsin ki menden falan kese. Ali menden falan kese. Agar aksi de olarsa yani

Yəni ehtiyatlı olmalısan. Nə mənada? Yəni qarşındakini çox yüksəltməməsən, nə də ki çox aşağı eləməməsən. Necə ki Peyğəmbər sallallahu alayhi və sallam Hiraqə yazdı ki, Azimurru onu nə alçatdı, nə də çox yuxarı qaldırdı. Orta, yəni nə həddini aşmadan onu, eee, olduğu məkanəyə qoydu. Yəni öz vəzifəyi, öz öz vəzifəsinə ona verdi. Bu da həmçinin yəni məktub yazdıqda, yəni qeyd yəni edilməsi lazım olan müstəhab əməllərdəndir. Fənim deyir: "Məlikur Rum, çünki nə məliki yox, nə də digərinin". İlə bil. Vəlemug ilah hiraq li faqat, bel atə binəv menə mulaqafa. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm məktub yazdığı zaman demədi ki, "Hiraq li". Bu dedik ki, ya ya hədin aşmamalsan, əlavə vəsidlər verib onu qaldırmamasan. Nədir ki, onu alçatmamasan, Peyğəmbər sallallahu alayhi və sallam Hiraqli ilə kifayətlənmədi, ona əlavə olaraqdan, e, yəni lütf olaraqdan, ona Azimur Rum olaraqdan xitab etdi. Fəleməqul malikur rumun, çünki la malik, lə illə hukmü dinil-islam, və la suddu ləh. Nə? Çünki burda nə var? Məhəmməd Peyğəmbər sallallahu alayhi ve sellem hər tərəfli istər dəvətində, istər bu risaləsində, e, bu da həmçinin dəvət e, özün dəvət e, dəvət var burda. Yəni Peyğəmbər sallallahu alayhi ve sellem hər bir əməlində hikmət sahibi idi. Çünki Allah subhanahu wa taala e, Peyğəmbər sallallahu alayhi ve sellemi bildirmiş ki, Allahın dininə dəvət edirsənsə hikmətlə bir şəkildə dəvət et. Bu da ayədə özünü e, əks etdirir ki, Ud'u ila sabili rabbike bil hikmeti wal mowi'izatil hasana. Sən Allahın dininə hikmətlə və gözəl mövzə ilə dəvət et. Çünki sənin qarşındakı e, sənin sözündən təsirlənə bilər. Ona görə insan e, yəni dəvət etdiyi zaman işlədiləcəyi sözlərə diqqət yetirməlidir. Əksaldan düzəltmək məqsədi daşıldığı halda e, yəni xarablaya bilər. Başqa bir ailə faqulə lahu qawlan lay, e, layyinan la'alla yitadəkəl au yakhsha. Musa alayhis salam Allah subhanahu wa taala, yəni Firaunun yanına getdiyin zaman, eee, onu yumuşaq danışın. O bilsin ki bu yumşaqlıqdan dolayı o sizin dedəyinizi, sizin dəvətinizə icabət edər. Sizin dəvətə icabət edər, bəlkə yəni fikirləşə, düşünər. Çünki qarşındakı ona e, qarşı gələn kimi danışsa, belə xoşa gəlmə sözlərdən istifadə etsə, istər istəməz o Yani bu dəvətə qəbul etməyə bilər. Bunun üçün də Allah Subhanahu va Taala yumşaqlıqdan yumşaqlıqla gələn işə verdiyi bərəkəti, e, kobudluqla gələn işə verilən, e, kobudluqla gələn işə verməz, həmin ki bərəkəti. Bunun üçün də yəni yumşaqlıqdan istifadə etmək lazımdır. Va mən istihbal balagat və ijaz. Həmçinin bu risalə bizə o faydaları bildirir ki, kimsə kiməsə məktub yazdıqda isə İslam'a dəvət etsəyin istə, müəyyən bir xüsusları qeyd etmək istədikdə bəlaqədə və ijadən istifadə etməli. Yəni qısa və məzmunu, mə mənası geniş sözlərdən istifadə etmək. Çünki burada Peyğəmbər sallallahu alayhi və sallam iki söz işlətdi: əslim, təslim. Əslin təslim, yəni İslam müqabilət salamat qal. Gör bunu arxasında, yəni belə mənasını açıqlasa bütün hər şey İslamın daxilində hər şeyin bunun arxasına yatır. Hem içinde fihi enne sünnet ile ketebe kitabe ile kuffar en yoktebe esselamu ala men itteber huda. Hem içinde Müslüman yazdığın zaman mektup yazdığın zaman desin ki esselamu aleykum wa rahmetullahi wa ve aleykum rahmetullahi ve barakatuhu. Veya yoktebe esselamu aleykum ve rahmetullahi ve yoktebe esselamu aleykum. Bu Müslümanı yazdığın zaman. Hem içinde icazelidir ki kafirle, gayrim Müslümana, müşriklere e, risale yazdığın zaman, mektup yazdığın zaman bu lafzdan istifade edesen. Esselamu aleyke men ittiba al huda hidayeti tabi olan her bir kimseye Allah'ın selamı olsun. Çünkü kâfirdi kâfire dedik ki yani Peygamber sallallahu aleyhi ve sellem der ki ne Yahudiler, ne Nasariler ik salamı siz vermeyin. Ümumen ola selam direktle başlanılmaz. Ola selam versen ve aleykümle kifayetlensen. Bu özgerinde bu da hemşin yani bu da Peygamber sallallahu aleyhi ve sellem bize öğretti ki sen müşrik ya ve tut ki E hər hansı bir küf, küfrə nisbət olunan firgəyə məktub yazdığın zaman istən şəxs olsun üstü cəmiət olsun salam onlara verilmir lakin hidayətə tabe olan kimsələrə verilir. Burada Peyğəmbər sallallahu alayhi ve sellem o yəni o e, ləhzanı qeyd etdi ki men ittəba'al huda au assalam ala man tamasika bil haqq au nahv zalik fi qali ibn battal fi hadisi حجة لمن أجاز مكتب الأهل الكتاب الإسلام عند الحاجة وقال الحفاظ <سؤال> في جواز السلام <سؤال> على إطلاق النظر والذي يدل عليه الحديث السلام مقيد مثل ما في السلام على من اتبع الهدى أو السلام على من تمسك بالحق أو نحو ذلك يعني أمم برضه يعني عالمنا يعني إجازة لك يعني يعني احتاج الله ده حاجة تن كي غير مشكلة غير مسلمان يعني بلا ə risalələri yazarkən və ya islama dəvət edirsən və ya hətta ki müəyyən bir şeydən dolayı olaraq salam kimi başlayırsan. Salamı bu formada başlamaq. Əs-sələm əl-məni təbəəl, məni təbəəl huda. İntə hadisə səhih səhih hadisi. Soran gələn hədisdə bizə deyilir ki, bizə deyilir ki, bizə yəni bu müəyyən ə e, bablarda hədislə öyrümüşdük. Meyəm faydalı olsun deyə o hədisləri yenə qeyd etdim. Yenə Allah Subhanahu va taala bizi eşitdiyimizi faydalanardan etsin. Eşitdiyimizdən faydalanardan etsin. <coughs> Demə indi bugünkü hədisdə baxaq nə deyir. Bəbu meca fi musafaha. Ümumən keşdir ki, indiyə kim keşdir ki, salam vermək. Salam vermək, salam vermək, salam necə verilir, kimlərə verilir, hansı hallarda verilir, ha salam verməkdə qadağan olan vaxtlar, zamanlar, məkanlar, yerlər hallar var mı ola dair öğrendik. Eee indi isə eee kitabın sonlarına yaxın bizə bildirilir ki, "Ben mecafi musafaha", əl verərək danışmaq. Salam öz yerində, hansı halda verilir, kimlərə verilir, necə verilir, onun qadağan vaxtları və bundan sonra e, başqa da əl verib görüşmək. Bugünkü mövzumuzun da eee adlarından biri odur ki, "Əl verərək danışmaq". وخبو خصوصا بزن bildirilir? عن براء بن عازب رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم ما من مسلمين يلتقيان فيتصافحان إلا غفر لهما قبل أن يفترقا قال أبو عيسى هذا حديث حسن غريب Allah nəbisi sallallahu alayhi ve sellem bəra ibn Azimin yolla gəldiyi hədisdə deyil. Qarşılaşan iki müsəlman, iki müsəlman bir-birlərinə qarşılaşar və bir-birlərinə əl verərək hən görüşərlərsə, onlar bir-birindən ayrılmadan onların günahları bağışlanar. Qufre lahum qabla infirqa. Onların onlar əl verib ayrılmadan e, günahları bağışlanar. Və o da ki, yəni el verip ayrılana kimi günahları bağışlanar Diye e, böyle bir ravayet vardır. Qala fi el qamus fi ve burada musafaha el vererekten görüşmək deyilir. Musafaha da belə e, sağ əlin içi ilə qarşındakinin sağın içine bul Çünki bunu nə bir qeyd olunur? Müəyyən ə başqa-başqa eee formalar olan deyənlər var. Onu gəlin biz belə dəyiliklə deyirik. Çünki deyə bilərsiz ki, yəni eştdən də de deyə bilər ki, yəni salamdır da, əl verə görüşməkdə orada yəni başqa nə ola bilər? Lakin burada müəyyən ihtilaflar var. Yəni başqa hədislərdə olmayan eee mövzular bu bir də musafahada qeyd olunur. Yəni belə məsələ xırdə bir məsələ deyil. Eee uzun uzada danışmasaq da Burada digər peyğəmbər sallallahu alayhi ve sellem bəkim iki müsəlman qarşılaşar və bir-birinə əl verib görüşərlərsə onlar ayrılmadan günahları bağışlanar. Səfhadə musafahada, yəni ələləyib görüşərək deyən sağala, sağala və qarşı-qarşıya üzə baxmağa musafahə deyilir. Bu görüşməyə musafahə deyilir. Burada məyen xələllə də gəlir insanlarda. Məsələn, əl verdiklər zaman dedik əlin 2 var bizim əlimizin 2 hansı barmaqların qurtalacağı ilə biləyə yaxın olan yer. Əlin 2. Bir də var bizim barmaqlar. Barmaqların olduğu yer. Bəzən salamda görək xələr gəlir, məsəl nə edirik? Eee, barmaq ucları ilə salam veririk. Belə hallarla irəlaşdır. Ha, e, bu da müsaflığa daxil deyil. Həmin ki bu hadisə daxildir. Müsaflıq odur ki, əlin 2 qarşındakının əlin 2-nin oturulmalı. Oğucinçi, oğucinçi aydın də. Həmçinin bu ordan bəyən digər ki, yəni, eee, müəyyən nisbətdə, müəyyən nisbətdə bəzən görüşdüyümüz zaman kimisi əlini sıxmaq, kimisə xoşlanmadığı hərəkətlər rastlaşılır. Yəni onlar da bu kimi şeylərdən də uzaqlaşsaq, inşallah, yəni bu hadisə bu hadisin fəzilətinə daxil olacaq. Başqa bir həmin ki bu rivayətə e, belə bir əlavə vardır ki, "waytəka şərani biwuddin və nəsihə". Və həmişəndəkiən iki misal mə bir-birinə qarşılaşar, əl verərəkən görüşə və onlar bir-birinə üzə məhəbbətlə, sevgi ilə bir üzünə gülümsəyərsə və ona gözəl nəsihət elərsə, bu ləfs e, bu da əlavə vardır. Yəni onların günahları ayrılmadan bağışlanar. D bir əlavə də vardır. بقالوا ده يعني زاد ابن السني بصيغة المجهول قبل أن يفترق الأبدان وبالفراغ عن المصافحة وهو أظهر من رواية المبالغة وفي رواية لابن داود إذا التقى المسلمان فتصافحا وحمد الله واستغفر غفر لهما باشكي برواية ابن أبي داود إذا التقى المسلمان فتصافحا كمسلمان مسلمان قالش لشاء و ولاتن والله حمد ذلك لسه واستغفر إليه Kim nəsə qarşılaşdı. Esselamu aleykum və rahmetullah və bərəkətu deyilə görüştün. El el Elhamdullah halını soruşdun. Allah həmd etdin və istigfarə və ve onun üçün Allahdan bağışlanmən dedinsə e, bu da həmişə varid olmuşdur. Sizin günahınız bağışlanar deyə e, bizə bölünür. Və fihi sünniyə musafaha endə lığa. Və həmişə burada bizə görüştüyümüz zaman, kiminsə qarşılaşdığımız zaman, kiminslə qarşılaşdığımız zaman əl veririn, görüşməyin sünnə olduğu bildirilir. Və ana yəsləhə və ana musaferə hamdullahillahi təala hamçininə müstəhəbdir ki görüşüldüyü zaman e, Allaha hamd eləsin, Allaha səna edəsin və istighfar edəsin. Və hov qavlu yagfirullahə lana və barəkəm. Hamçinin də deməsin ki, "Əleyküms yani, salamun və rahmetullah və bərəkətuh, keyfin halın?" Allah bizi sizləri bağışlasın. Allah həm də olsun deyərkən bu kimi ləfzlərdən istifadə edirsən, Allah Subhanahu va taala Allah bizləri inşallah bu səbəbdən dolayı günahlarımızı əff edər. O Anəs qələ: "Ma axdara <laughs> Rasulullah sallallahu alayhi və sellem bi yedi raculun fa faraqahu hətə qala, Allahumma Allahum atina fi dunya hasətan və fil axəhə hasətan və qina azabən nar." Və fi Anəs, Nəbi sallallahu alayhi və sellem. Demə Anəs bin Malik, e, deyək ki, Peyğəmbər sallallahu alayhi və sellem el verib görüşdüyü elə bir kimsə yox idi o bu e, görüşdüyü zaman bu duanı etmiş olması. Allahumme rabben atina fid dunya hasen ve fil ahireti hasen ve qina azabannar. Ey də bizə bu dünyada da axirətdə də xeyirlər bəxş et. Peyğəmbər sallallahu əleyhi və səlləm sallallahu alayhi və səlləm bu duanı e, edərdi görüşdüyü zaman. Və fi an Anas an-Nabiy sallallahu alayhi və səlləm qala: "Ma min abdayni mutaha beyn fi llah" İsteqbel ahaduhuma sahibahu fiyusafihu fiyusalliyana ala nabi sallallahu alayhi ve sellem illa lam yaftariqa hatta tughfar dunubuhuma ma atqama minha wa ma ta'akhkhar Lakun hadisde bir zeyfilik vardır o da hadis bundan idi bəli ki mena abdin mutahabbin fillah Allahı sevən iki müsəlman Allahı sevən iki müsəlman bir-birinə qarşılaşar və əl verib görüşərlərsə və bunda peyğəmbər sallallahu alayhi və sallamə salavat gətirlərlə gətirərlərsə onların günahları əff olunur. Yəni ondan ayrılmadan, əlləri bir-birindən qopmadan onların günahları əff olunur. Onların günahlarının çoxluğundan məhəl qoyulmadan. Yəni günahları nə qədər çox olsa da süfpsə burada, yəni ümumiyyətlə bu kimi bu və buna bənzər hədislərdə günah əff olunur dedikdə, de, yəni bura ə, kiçik günahlar daxildir. باشكي بروايه توالدك عن حذيفه بن اليمان رضي الله تعالى عنه عن النبي صلى الله عليه وسلم قال: "إذا إن المؤمن إذا لقي المؤمن فسلم عليه فأخذ بيده فصافحه تناثرت خطاياهما كما تناثر ورق الشجره". وهذا سيدك إن المؤمن إذا لقي المؤمن بن لا ان روا... وروا... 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 لا اعلم فيه مجروحا ورواته لا اعلم فيها مجروحا وعن سلمان الفارسي رضي الله عنه النبي صلى الله عليه وسلم قال ان المسلم اذا لقي اخاه فاخذ بيده فتحا ذنوبهما كما يتحا يتحات الورق عن الشجر اليابسة في ريح يوم العاصف إلا لهما لو ولو كان ذنوبا مثل زبد البحر بسناد حسن <applause> دعم واحد حدث سينا يعني نحن مشين يخارك أخر نجي حدث ما أخوضه من حدث سينا معنى إن المسلم إذا ألغي أخاه بير مسلمان قار... باشك بير مسلمان قراش لا قاش لا شار ona salam verip el verip sal, e, elle salam verip salam verel onların deyir küləklikli gündə ağacın yarpaqları töküldüyü kimi onların da günahlar beləcə tökülər, onların günahlara əf oldu. Yəni bu zavaitlar hamısı, yəni e, Həsən səhi s e, dərəcəsinə qafanla vəstar. Burada da, yəni burada moment deyək, burada həmçinin bizə əl verərəklə görüşməyin fəziləti. Burada həmçinin de, insanın deyək ki, əl verətin görüşməsi əlavə səndə ona qarşı dostuna qarşı, kiməsə qarşı yaxınlıq yaradır. Yaxınlıq yaradır. Burda həmçinin o vəsilədir. Burda yəni bir dənə qeyd etməli müşahidə var. O da müşahidə odur ki, burada kişi-kişi ilə görüşməsi və qadın-qadınla görüşməsi qeyd olunmur. Əksisi yox. Aydın. Əksində, eee, şək yox. Hansığı o, eee, mə məhərlərin görüşmək icazəlidir. Əbodu yani uzunladı e, hədislər e, yəni burada əl verib görüşməyə e, yəni, əl verib görüşməkdən gedir söhbət. E, Dedik ki, bu sünnədir ki, sünnədir ki, əl verib görüşməklə bir əllə görüşmək. Bir əllə. Yəni bu sünnənin bizə burada yəni bu səbəbin hasil olması və hətta ki, sünnəyə isbat etməyimiz bir əl sağ əl verərək təng görüşməyimizdir. Yəni məcəllə burada e, bu məsələ ətrafında e, uzun uzadı danışılır. Odur ki, yəni mülaqəhə xülasə odur ki, yəni görüşdükdə sağ əl qarşındakinin həmişə yəni sağ əl, sağ əlin içə, sağ əlin içə verərəkdən görüşülür. Əksi yox. Və ya təki görüşmədə bəzən qeyd olunur ki, kimisə əlini götürsən, ondan sonra əl verisən. Aydın da. Yok. Esas sünne odur ki sağal verip sağal verip görüşülür. burada müeyyen e, da var idi. O da ondan ibaret idi ki Hem şimdi bey'a da bey'a ettiğimi bey'a eyni haldad eyni şəkildədir. Yəni indi o vaxtilə sahabelər peyğəmbər sallallahu alayhi vəsəlm beyyət etdikləri zaman həmçinin eyni qaydada eyni qaydada yəni görüştüklər görüşmə necədirsə həmçinin o formada görüşədilər. ثم قالوا هذه استاذ، إني الله عن أنس بن مالك قال: قال رجل يا رسول الله الرجل منا يلقى أخاه أو صديقه أينحني له؟ قال لا، قال فليلتزمه في فيقبله؟ قال لا، قال فيأخذ بيده ويصافحه؟ قال نعم Qala bu hadisun hasen. Demə, Anas bin Malik rivayet edir ki, deyir ki, qala raculun bir kişi Peyğəmbər sallallahu alayhi ve sellem xitabındakı ya Rasulullah men hallar ögməsi, elə bu da musafaha, yəni elvəletin görüşməyə daxil olma məsələdir. Bir kimsə bir qardaşı ilə qarşılaşdığı zaman istə qardaşı, dostu, yoldaşı olsun, qarşılaşdığı zaman ona hörmət baxımından ruku və əyilə bilərmi onun qarşısında? Peyğəmbər sallallahu alayhi və səlləm deyir ki, yox. Əlavə ol autentdiki, yaxşı, əgər onun ayağı, onunla əyilmək əl olmazsa, onu qucaqlaşıb və onu öpə bilərmi? Peyğəmbər sallallahu alayhi və səlləm deyir ki, yox. Yaxşı, əl verib görüşə bilərmi? Peyğəmbər sallallahu alayhi və səlləm bunu deyir ki, əlbəttə ki, bəli bunu törəşə bilər. Ümumən, ha, ümumən, eee, deyək ki, eee, müəyyən hallarda istisna olmaqla, beləni yəni, hər gündə qarşılaşan insanlarla qucaqlaşmaq, eee, qucaqlaşmaq və e, əmri öpmə yəni inşallah bizdə yoxdur, e, bu icazə deyil. Lakin əl verib görüşmə hər anda, hər saniyədə icazəlidir. Bidəx, yəni kiminsə qarşısında belə ə təzim baxımından əyilmək ruku vacibətindən bir az az yuxarı vacibdir. Ən əsasən bu olmaz. Aydın bu olmaz. İcazəli deyil. Lakin kimsə uzaq səfərdən gələ bilər. Həcdən, umrədən, uzaq bir səfərdən iş də ancaq gedib gəlib. O zaman hətta onun qarşısına çıxaraq da onun üçün qalxıb qucaqlaşıb vəsayə edib görüşə bilərsən. Lakin daima bir yerdə olan insanlarla eee gündelik gören kimselerle görüşmek yani Görüşmesen daha yaxşı. Görsən inşallah əlavə sevgi, məhəbbət, mehribançılıq yaradarsa. Lə baş. eee Anqa Təhədə qalı, qaldı, qultu lə Enəs bin Malik, "Hal kanət el-musafahatu fi ashabi Rasulillah sallallahu əleyhi və səlləm?" Qalə nəam. Qatədə Enəs bin Malikdən soruşur. Əl verib görüşmək Allah Resulü sallallahu alayhi və sallamın səhabələri ətrafında yayğın idi, mə? Deyək əlbəttə ki. Əlbəttək. Onlar əl verib görüşərlər. Əl verib bir-birlərlə e, görüşərdilər. Bu hadis də e, bu axır oxuduğumuz bu rivayətdə inşallah eee yəni məcmu' humus səhih rivayətlərdə. Bu də bir e, zəif hadis də var. O da ondan ibarətdir ki, hadis odur ki, ani bin Mesudun ani Nəbi sallallahu alayhi və səlləm qala min tamami təhiyyət el əx biyyəd. Bizdə belə bir e, söz var aramızda. Salamın kamilliyindəndir ki və salamın tamamlanmaz tamamındandır ki, el verib görüşməyə. Salamın kamilliyindəndir ki el verib görüşməyə. Bu lafs e, gəribdir, yəni zəifdir bu lafs. Ki yani, belə bir e, lafs arada işlədirik, lakin yəni bunun əsli yoxdur. Ya demən ana hadəl musafa musahibəni ki kül li liqah. El verib görüşməyə deyir ki, bu imam nə bəy deyir ki, el verib görüşməyə bilki hər görüşməyə də müstəhəbdir. İcazəldə. و اما ما اعتاد الناس في المصافحه بعد صلاه الصبح والعصر فلا اصل له في الشرع لكن ديگه بعد ان عادت üzere əsr namazından və süb namazından sonra insanlar adətə üzere qalxıb əl verəkdən görüşürlər fela asluhu fi şer ala kull hada al wajh lakin bunu şəriətdə şariyette, şəriətdən əsli yoxdur ki peyğəmbər sallallahu alayhi və səmmə və sahabələ xüsusi vaxtda nə əsr namazından sonra da ki süb namazını xəsaslaşdıraraq görüşmüyüblər və lakin la bəse bihi Lakin əgər belə bir hal belə bir halla qarşılaşarsa, bunun yəni, elə məlum məqamıdır əhlüsünnəyə. Əgər əhlüsünnədə belə bir hal varsa, əhlüsünnə ləbəs. Çünki əhlüsünnə ümumiyyətlə şəriətin müxalif olan işlərlə məşğul olan bir toplum deyil. Amma geyrilər isə bunu adəti üzrə edirlər. Bunu dindən sayıblar da, lakin bunun dediyin dindən əsli yoxdur. Fəydə asl müsafa sünnə. Lakin görüşməyin əsli nədir? Sünnədir. وكونه حافظ عليه في بعض الاحوال فر فرطوا فيه في كثير من الاحوال واكثرها لا يخرج ذلك بعد ان كونه المصافحه التي ورد باصلها. لكن ما يندر كي بازن دير ما ين نماز ما ين وقتلر اتمدي و ما ين وقتلر اتين امالر و اسل دا شريتي او سبلا و نون دي شريتي اسل او رتن ادلمس. شريتي سلام اسلبا. الغريب يقول شمال اسلبا. Sən bunu müəyyən namazlarda xüsuslaşdıraraqdan, müəyyən namazlardan uzaqlaşdırmağın, deki bunun də de şeyətdə olduğuna dəlil deyildir. Lakin salam vermə var. Lakin bu namazlar, bu xüsusən bu 2 namaz ətrafında əl verib görüşmək, yəni işarətdə əsli yoxdur. İnşallah bu yəni e, bu e, bu hədislə e, bu mözüm vurasında bu, bu hədis kifayət elə. Əmumədil hə, hə, hədisdə bizə onu öyrətdi ki, əl verətdən görüşmək, əl verətdən görüşmək hansı e, savabları bizə gətirib çıxarır, hansı yəni savablara biz nail oluruq. E, bu da dedik, yəni yenə də həmçinin İslam cərşibəsi daxilində olmalıdır. Haram görüşlərdən, haram eee şəkillərdən, formalardan, vəsiflərdən biz uzaq olmalıyıq. Onun üçün belə qayda kimi deyilir ki, yəni eee şəriətli bir şeyin bir vəsfin, bir hökmün olması sən ona vəsif verərək də onu ortaya gətirməyin də şəriətin olluğu anlamına gəlmir. Dedik, şəriətdə var ki, əl verib görüşmək. Şəriətdə də ki, əl verib görüşmək lakin sonra müəyyən vəsif verərək də onun müəyyən vaxtlara, müəyyən zamanlara xaslaşdıraqdan bunu etməyin o vəsif o şərhətin əslindən vəsif çıxartmağın o həmin vəsifin şərhətdən olduğu anlamına gəlmir. Çünki hər bir vəsifə əsil lazımdır və hər bir əslə də, də dəlil, sabit dəlil lazımdır və o əsildən sonra da vəsif gətirirsənsə, o vəsifdə yenə də müəyyən hadislərə, müəyyən əhkamlara dayandıqdan baxıldıqdan sonra olmalıdır. Əks halda məqbul deildir. Əks halda məqbul deyildi. Eee hada maqultuhu Allahumma ja'alna mimmen mimmen sema'a al-qawla wattaba'a al-ahsan. Ya yani Allah Tala bizi yaxşı qulaq asıb ən gözələ təbiətləndirsin. Amin. وصلى الله على نبينا محمد وعلى اله وصحبه وسلم